Əhməd Begəmbəgəmin şantajları heç bir zaman bitməyəcək. Bu cənabın şantajları o qədər adlı və davamlı olubdur ki, daha kimsə ona təpki göstərməməklə vaxtını itirmək istəmir. Milli fəalların bu ağıllıca davranış, bu tipli verilişlərə məhəl qoymamaqla obalını kifayət qədər cinləndirib. Və lömpən xarakterli veriliş başlayıb və heç bir milli faala və hərəkətçiyə yaraşmayan ədəbiyyatla TV-nin saatlarını doldurmağa çalışır. Bəlli olan obalı oba ilə televizyonu dəyişik salıb, bunun bu danışdığı bu sözlər, bu ədəbiyyat yalnız və yalnız obalarda işlənilir. Ancaq televizyonda və ya radiodan nəzakətli və tərbiyəli olmaq lazımdır. Obalının TV-dən yayıldığı lömpənizmin bir nümunəsini dinləyin və qəzavət eləyin. Budur onun dediyi, Cayıbın gədəsi. Və bir də onu müzakirəyə çıxardısın. Mən keçənlərdə elə o qəhrəmanların biri ki, gedib bir insanın şəxsi həyatına toxunmuşdu. Bilirdim mənə hücum olacaq və oldu da. Nə qədər töhmət atdı. Heç cavab vermədim çoxuna. Çünki biraz başım qarışdı düzün istəsəz. Cavab verəcəyim ilə qaldı. O Cayıbın bir, üzr istəyirəm, gədəsi idi də. Cayıbın bir, Cayıbın bir gədəsi, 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 gədəsi. Ancaq atalar bir söz var, deyir ki, meymun baxar güzgüyə, adın qoyar özgüyə. İndi bu cənab obalı da öz adın və öz ləqəbin və öz kimliyin başqalarına vermək istəyir. Bir zamanlar mən də başqa fəallar kimi zindanda və ittilatın işkəncəgahlarında olduğum zaman obalı bizlərin adımızdan sui-istifadə edərək güya bu zindanlara yardım edir və ya yardım edəcək, oradan buradan pul toplamağa çalışırdı. Mən də daxil bir çox milli fəalımız bu obalının çörək ağacına çevrilmişdik. Və eşiyə çıxdıqdan sonra obalıya qul olmadıq və baş əymədik və baş əymədiyimiz üçün də bu və buna bənzər aşağılayıb təhqir edilməkdəyik. Və məsələ doktor Mahmud Əli bəy Çehriqanlı hər kəs şahiddir. Bu obalının təxribat televizyonu açıldıqdan hər zaman özü və qulluqçusu tərəfindən təhqir olunur, şantajlar olunur və doktor bəyi alçatmağa çalışır. Və məsələ Salih bəy Kamranı. Salih bəy Kamranı zindanda olduğu zaman saatlarla Günaz TV-dən verilişlər gedirdi Günaza məşruiyyət qazanmaq üçün. Və obalının hədəf aldığı qaynaqlar var idi. O hədəf aldığı qaynaqlara bir cür məşruiyyət qazandıqdan sonra bağlanıb və istədiyi pulları əldə etdikdən sonra və Salih bəy Kamranı da eşiyə çıxmaq məcburiyyətində qaldıqdan sonra elə Salih bəyin də əleyhinə şantajlar, təhqirlər orada burada obalının tərəfindən yayılmaqdadır. Obalı günlə bir xətt dəyişməklə Güney Azərbaycanın milli hərəkatına biznes kimi baxır və orayla burayla bazarlıq etməyə çalışır. Bir gün olur istiqlalçı, bir gün gəlir deyir, Musəvi də dəyişib, mən də dəyişmişəm. Ya xainlərə mikrofon verməklə Türk millətinin simgəsi olan Bozqurda çirkin-çirkin təhqirlər və saldırılar olur. Xainlərə mikrofon verməklə, qullabi doktora verməklə, Türk millətinə, Güney Azərbaycanın Türk millətinə mübariz deyə göstərməyə çalışan obalı ayda 500 dolar pula bir dənə laptopa özünə üyə yığmağa çalışır. Və sanki bunu millət bilmir. Bugün əgər biri 500 dolar sənin verdiyin pula gəlir sənə üyə olur, sabah İran rejimi ona 1000 dolar verir və hərəkətin əleyhinə çevirib, hərəkəti içindən köçürdər. Buna biz izin verməyəcəyik. Bunu milli fəallar da bilir, ancaq səviyyəsin sənin səviyyəyə endirmək istəmirlər. AKP-ni bəhadə edərək anti-Türkiyə siyasəti aparırsan, keçmişdəki tarixin, yanlışlıqların yenidən sən tikrar eləməyə çalışırsan, Türkiyə Cumhuriyyətin
Güney Azərbaycan türklərinə düşman kimi göstərməyə çalışan obalı hansı kanallardan yönətilir və ya təğziyə olunur, gec və ya tez ortaya çıxacaq? Milli fəallar çox diqqət eləməlidirlər. Bu hoqqabaz obalıya inanmayın. Bu həmən obalıdır ki, televizyondan, Günaz TV-dən milli fəalların adını çəkərək, öz müxaliflərinin adını çəkərək İran ittilatına yardımcı oldu bu adamların tutulması üçün və bu adam Azərbaycan məsələsinə biznes kimi baxır. Bir tərəfdən öz müxaliflərini tutdururdu, zindana basır, İran ittilatına yardımcı olur dolayısıyla yolundan. Bir tərəfdən də xaricdə də gedir oradan buradan deyir, zindanımız var, onlara mən yardım yığmalıyam. Bu hoqqabaz obalının bu şantajlarına inanmayın, güvənməyin və eşiyə də bir gün idi eşiyə çıxmaq məcburiyyətində qaldıqdan sonra obalıya baş əyməyən təhqir olunacaq, aşağılanıb, şantajlar olunacaq onlara qarşı. Və mən bir dənə atalar sözü ilə sözümü bitirmək istəyirəm. Deyir, həddini bilməyənə həddini bildirmək lazımdır. Obalı, sənin etibarı kölgə düşüb, Azərbaycanın milli hərəkatı biznes deyil, get özəl başqa bir iş başla, Azərbaycanın milli hərəkatın sənə yedirtməyəcəyik. O, Cayıpın bir, üzr istəyirəm, gədəsiydi də. Cayıpın bir, Cayıpın bir, gədəsi, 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 gədə